بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي قال الحكيم في محكم كتابه الكريم بسم الله الرحمن الرحيم قل يا عبادي الذين اسرفوا على انفسهم لا تقنطوا من رحمة الله ان الله يغفر الذنوب جميعا إنه هو الغفور الرحيم صدق الله العلي العظيم Allah'ın salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən hər kəsə. Bildiyimiz kimi bu gün cümə günüdür. Cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində Günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən dəyərli, ən nurani bir gündür. Allah bu günü cümlə bəşəriyyətə, bütün müsəlmanlara mübarək qərar versin inşallah. Və xüsusilə bu gün o gündür ki, sonuncu xilaskarımız vəd olunan 12-ci imamımızın gəliş günüdür. O gündür ki, o həzrətin gəlişi ilə haqsızlığın aradan gedib, haqqın, ədalətsizliyin aradan gedib, ədalətin, zülmün, sitəmin, nifaqınsa kökünün yer üzərindən kəsilərək sülhün, əmniyyətin yer üzərində bərqərar olacağı bir gündür. Allah o günü görməyi O günü yaşamağı hər birimizə nəsib eləsin, inşallah. Artıq bir cüməmiz qalıb, ondan sonra əza və matəm günləri başlayır və bugün həmin günlərə mənəvi cəhətdən özümüzü hazırlamaq üçün və paçlamaq üçün Tövbə qapısı hər kəsə açıqdır mövzusu ilə Quran-ı Kərimdən, hədislərdən və baş vermiş hadisələrdən danışaraq bu istiqamətdə söhbətimizi edəcəyik. Sözümə Quran-ı Kərimin mübarək Zümər surəsinin 53-cü ayəsi ilə başlayıram. Uca Rəbbimiz Peyğəmbərimizin vasitəsilə buyurur, Qul, ya ibadiyəl-ləzinə əsrafu ələ anfusihim. Ya Peyğəmbər, mənim bəndələrimə söylə ki, onlar ki, özləri barəsində ümitsizliyə qapılıblar. Mən o qədər günah etmişəm, daha Allah bu günahla məni bağışlamaz. Bu qədər günahdan sonra tövbə eləsəm belə, tövbəm qəbul olmaz deyə özlərində bu düşüncə yaranıb, onlara söylə ki, Lə taqnatu min rəhmətillah. Allahın rəhmətindən naümid olmayın. Ümidinizi Allahdan kəsməyin. İnnallaha yəqfirudzunubə cəmi'a. İnnəhu huvəl qafurur rəhim. Çünki həqiqətən Allah Bütün günahları bağışlayandır, o tövbələri qəbul edəndir. Bəli, möhtərəm müsəlmanlar, tövbə mövzusu geniş bir mövzudur, hər dəfə danışılacaq bir mövzudur və Quran-ı Kərimdə də ən ümid verici günahkarın günahının böyüklüyünə baxmayaraq rəğmən, Uca Rəbbimizin onu bağışlamasına ümid verəcək, ən ümid verici ayə məhz bu hesab edilir. Çünki Peyğəmbərimizə açıq-aşkar Uca Rəbbimiz buyurur ki, mənim bəndələrimə söylə ki, onlar ki, özlərinə zülm eləyiblər, ümidsizlik onlara hakim olub, söylə ki, Allahın rəhmətindən naümid olmasınlar. Biz Cəmiyyətdə qarşılaşırıq. Mən
Bir neçəsindən, cavandan soruşanda niyə, məsələn, ibadət etmirsən? Təbii ki, uca Rəbbimizin sənin mənim ibadətmə ehtiyacı yox, amma bizim bir bəndə olaraq Rəbbimizin bizə verdiyi nimətlərin qarşılığında uca Rəbbimizə ibadət etməyi və o nimətlərin şükrünə yerinə yetirmək üçün ona ibadət etməyə bizlər borcluyuq. Soruşanda ortaq fikirlər və bu qənaətə gəlib nəticəyə gələrək bu sözləri söyləmək olar. Əksəriyyətinin sözü bu olur. Deyir, tövbə etmişəm, tövbəmi sındırmışam. Tövbə etmişəm, sözümü tuta bilməmişəm. İndi içimdə bir xov, bir qorxu var, vəhşət var ki, mən yenə tövbə eləsəm, tövbəmi sındıracam. Elə tövbə eləyib tövbəmi sındırmaqdansa, elə günahıma davam eləyirəm. Və yaxud da dəfələrlə özümü sınamışam, amma sözümün üstündə dura bilməmişəm. Daha artıq mənim özümdə özümə qarşı bir inamsızlıq yaranıb. Nə qədər söz verib sözdən keçmək olar, nə qədər Allah eləməyəcəm, səhv eləmişəm, bir də bu günahı təkrarlamayacam deyib, amma çox keçməyib, yenə o günahı etmişəm. Bir şey unutmayaq, əzizlər. Yəqin ki, hər birimiz uşaqlığımızı xatırlayırıq, evlərində körpə uşağı olanlarsa daha gözünün önündədir deyəcəyim məsələ, Allah övladı olmayanlara da gözəl pay verməklə o ailələri sevindirsin inşallah. Uşaqlıqda hər birimiz normal yermə həddinə qədər dəfələrlə yıxılmışıq. Qalxıb yıxılmışıq, yeriyib yıxılmışıq. Heç o yıxılmaqlar daha mən yeriyə bilmirəm deyə məndə ümitsizlik yaratdı mı? Amma mən yermək üçün can atırdım. Yıxılsaydım da divardan tuta-tuta, atanın əlindən, ananın əlindən, nə bilim bir şeyə söykənərək ayaq üstə müqavimətimi saxlayıb yerməyə çalışırdım. Yəni, əgər qarşımızda yermə məqsədi olmasaydı, biz ümitsizliyə qapılardıq. Qış fəslində, indi düzdür, biraz iqlim dəyişiklikləri son illərdə baş verir. Məsələn, qışın özünə məxsus qarın yağması, yolların buzlanması. İndi ard-arda qar yağıb yol buz halında olanda biz həyata ümitsizliyə qatılırıqmı? Görürsən, səhər durursan, əlvə bel və s. nəsə bir şeylər alırsan, qarı təmizləyirsən, cığır açırsan, yol açırsan. Bugün edirsən, sabah təkrar olaraq yenə qar, hava şəraitinə görə buz, təkrar yenə edirsən. Bir sözlə, biz öz hədəf və məqsədlərimizə çatmaq üçün mücadilə və mübarizə aparırıq. Adicə orta məktəbə baxsaq, məsələn, əgər özümüz şagirdlər indiki bir vəziyyətdə bir dəfə, iki dəfə əgər o imtahandan, sınaqlardan kəsir alırsa, desin, daha mən imtahandan kəsilmişəm deyə orta məktəbi buraxacam, xeyr. Onun əgər ali məktəbə daxil olma onun qarşısında hədəf və məqsədi varsa, o bir-iki dəfə kəsilmək onu hədəfdən yayındıra bilməz. Bilirsinizmi, mən bu misalları, həyatı örnəkləri niyə çəkdim? Əgər mən üç dəfə tövbə edib tövbəmi pozmuşamsa, deyim, daha dördüncü dəfə etsəm də pozacam, daha tövbə etməyim yox. Sən dörd dəfə, beş dəfə, hər dəfə tövbə et. Əgər tövbə edib
Sən dünyanı dəyişmiş olsan, tövbəkar halda dünyanı dəyişəcəksən. Sənin bağışlanma şansın var. Uca Rəbbin, Rəhman və Rəhim olan Allahımız bizi bağışlayar. Amma 7 dəfə etdim, 8 dəfə etdim, daha sözümü tuta bilmirəm deyə, daha tuta bilməyəcəm deyə fikri ilə sən tövbə etməyib, günaha davam edib, əcəl gəldikdə sən fasiq və fazir və günahkar şəklində dünyanı dəyişəcəksən. Və bir şey də unutmayaq ki, o kimi fikirlər şeytanın insana diktəsi və şeytanın insana vəsvəsəsidir. Mübarək Bələd surəsinin 4-cü ayəsində Uca Rəbbimiz buyurur, Bismillahirrahmanirrahim. Ləqad xələqnəl insana fi qabəd. Biz insanı çətinlikdə yaratdıq. Elə cənnət asanlıqla əldə olunmur ki, məyər cənnət əhlinin sənin mənim təki istəkləri yoxdur, onların qəzəbi, onların şəhvani hissləri yoxdurmu? Var. Amma sahiblənmək, onları kontrol etmək, onları Allah istəyən şəkildə idarə etdiyimiz halda biz Allahın razı qaldığı bəndələri zümrəsinə, cərgəsinə, sırasına qatıla bilərik. Ləqad xələqnəl insana fi ahsəni. Bir yerdə biz insanı ən üstün varlıq olaraq, amma məhz Bələd surəsinin 4-cü ayəsində buyurur, Ləqad xələqnəl insana fi kəbəd. Biz insanı çətinlikdə yaratmışıq. Yəni, asanlıqla bu şeylər əldə edilməz. Allah dəfələrlə Qur'an-ı Kərimdə şeytan haqqında söz açanda buyurur, İnnəhu ləkum aduvvun mubin. O, sizin açıq-aşkar düşməninizdir. Deməli, düşmən, sən onun rəqibisən deyə, daima sənə zərbə indirməyə, səni sarsıtmağa çalışacaq. Və bizim çətin sınağımız, zəif cəhətimizdir. Birisi görsən ibadəti yerində, zikri yerində, amma biraz eldili desək, tez soğudur. Özündən tez çıxır. Birinin haqqında bir söz eşidəndə, heç qarşı tərəfdən soruşmamış, düzdür, səhvdir, başlayır elə nə gəldi danışmağa. Sonra məlum olur ki, bu tələsib elə. Sonra üzrxahlıq və s. Yəni, əgər birinin zəif yeri, tez soğuluğu, tez coşması, qəzəbi özündən çıxmasıdırsa, o dəfələrlə o işə, o əmələ, tövbə etsə, dəfələrlə də şeytan elə onunla onun sözünü pozacaq. Əgər biri məsələn, naməhrəm məsələsində zəifliyi varsa, onun zəif cəhətindən şeytan həmişə onu azdırmağa və tövbəsini pozdurmağa çalışacaq. Bəli, nəticədə Uca Rəbbimiz insanı çətinlikdə yaradıbsa, biz bu çətinliyin içərisində hədəf və məqsədə çatmağımız üçün iradə möhkəmliyinə sahiblənərək tövbə etməliyik və tövbə qapısı da hər kəs üçün açıqdır. İnanın, biz bəzən məsələnin həqiqətinə varmırıq, amma mütaliə edəndə bir hədislə qarşılaşdım. İmam Muhammed Baqir əleyhissalamlandı ki, Həzrət buyurur, İnnallaha ta'ala əşəddü fərəhən bitövbətə abdihi min rəculin əzəllə rahilətəhu və zətəhu və zədəhu fi leyləti zəlma. Deyir, bir tövbəkar insanın, yəni günahkarın tövbə etdiyi anda Allahın o fərəhi sevinci bilirsiniz nəyə bənzir? Bu bir bənzətmədir, bir təşbihdir. Buyurur, Uca Rəbbimizin
Bir günahkar bəndəsi tövbə edərkən onun fərəhi bənzəyir buna ki, bir nəfər zülmət qaranlıq gecədə azuqəsi, suyu, xörəyi üstündə olan minicin itirib. Məsələn, bir səhralıqdır, uzun bir səhradır. Suyun da, çörüyün də dəvənin üstündədir. Gecənin zülmət qaranlığı dəvə götürülür, qaçır, su da üstündə gedir, xörək də üstündə. Günüz də deyir ki, məsələn, biraz qaçasan, ehtimal var ki, çatasan, ipindən yapışasan, zülmət qaranlıqdır, istiqaməti də itirmisən. Bu istiqamətə qaçır, sən kənar bir istiqamət də bilmirsən. Deyir, bir günahkarın tövbə edin. Etdiyi anda uca Rəbbimizin fərəhi bu insanların başa düşə biləcəyi şəkildə izah edə biləcəyi tərəfidir. Öz minicin və azuqəsini itirib fəvacə dəhə. Məsələn, tamam ümidləri əlindən üzülüb. Daha susuzluqdan ölə bilər, aclıqdan həlak ola bilər. Bir sözlə, gecənin bu zülmət qaranlığında onu necə? Tamam, ümidləri hər yerdən üzülərək gecəni bütün gecə boyu axtarır, tapa bilmir, yorğunluqdan əldən düşür, yuxuya gedir. Amma gözünü açanda görür ki, dəvə başının üstündədir. Bu insan nə qədər sevinər? Təsəvvür elə. Bu, bizim başa düşə biləcəyimiz şəkildə izahın formasıdır. Deyir, o insan sanki ölüb yenidən dünyaya qayıdıb qayıdışıdır da, o dəvəni, o suyu, xörüyü görəndə onun o sevincinin həddi hüdudu olmaz. Buyurur, uca Rəbbimizin tövbəkar, yəni günahkar bəndəsinin tövbə edən anında fərəhi buna bənziyər, sevinci buna bənziyər. Ona görə çalışan uca Rəbbimiz bizim bağışlanmağımız üçün bir tövbə qapısı qoyub və qapını da üzümüzə açıb. İmam-ı Zeynül Abidin ağa ibadət edənlərin ziynətidir də, Zeynül Abidin, ibadət edənlərin ziynəti. Səhifi Səccadiyyədə Həzrətin qunutda, rükuda, səcdələrdə ağlayaraq oxuduğu münacatlar var. O münacatların birində belə bir uca Rəbbimizə səslənir ki, İlahi, əntəlləzi fətəxtə li'ibadikə babən ilə əffikə səmmeytuhu ət-tövbə. Allah, sən elə bir gözəl Allahsan ki, bəndələrin üçün bir qapı açmısan bağışlamaq üçün, onların günahlarını, xəta nöqsanlarını bağışlamaq üçün və o qapının da adını tövbə qapısı qoymusan. Qur'an-ı Kerimdə Tubu ilallahi tövbətən nəsuha, Rəbbinizə nəsuh tövbəsi edin deyə ayət-i şərifə keçir. Ümumiyyətlə, nəsuh tövbəsi necə bir tövbədir? Nəsuh tövbəsinin şərtləri nədir? Qısa bir şəkildə qeyd edeyim. Və xüsusilə bizi izləyən möhtərəm tamaşaçılarıma və siz əzizlərimə təvəqqi ricam budur ki, bu 5 mərhələni yadda saxlasın, xüsusilə ələl xüsus 4 xülasə bir şəkildə qeyd edəcək. Cəhət ki, o insanlar ki, deyir, mən qorxuram, tövbə eləsəm, sözümü tutmaram. Elə tövbə eləsəm, verdiyim sözün üstündə dayana bilmərəm, dura bilmərəm. Bir şeyi yadımızda saxlayaq. Nəsuh tövbəsinin əsas 4 şərti var. 4 əsasla nəsuh tövbəsi baş verə bilir. Birincisi, qəlbən peşmançılıqdır. Sən əgər etdiyin əmələ qəlbən peşman deyilsənsə, sənin tövbənin faydası olmaz. Bəzən ola bilər,
sən ibadətdə də olasan, amma müəyyən günahından tövbə eləməyib, ibadətlə elə günahı paralel edəsən. Allah bizləri o kəslərdən qərar verməsin. Birinci şərt, o pis əməllərdən qəlbən peşman olmalısan. Qəlbən narahat olub, peşmançılığı Allaha bildirməlisən. İkincisi, dildə istiğfardır. Yəni, sən Allaha dilindən etiraf eləməlisən. Özdə, öz dilindən, öz danışığınla, lazımdır elmi cümlələr, müxtəlif. Yəni, danışa biləcəyin adi halda fikri Allaha söyləmə şərti ilə. Onların ən birincisi budur. Yəni, hamımızın dilinin əzbəridir. Əstəğfirullahə və ətubu iləyh. Mənası da Allahım, mən günahımı etiraf eləyirəm və səhvimi başa düşüb gəlmişəm sənin qapıla ki, məni bağışlayasın. Üçüncü mərhələ günahı tərk eləməkdir. Yəni, qəlbən peşman olmaq, dildə istiğfar etiraf eləmək və bir də günahı tərk eləmək. Ola bilər, biri peşmanda olsun, dilində istiğfar eləsin, amma günah anında elə yenə günahı eləsin. Üçüncü mərhələ günahı tərk etmək. Dördüncü mərhələ gələcəkdə ümumiyyətlə bu günahı bir də etməmək. Yəni, qərarlı və israrlı olmalıdır ki, mən bir də bu günahı etməyəcəm deyə. Bu dörd mərhələ əgər ardıcıl olarsa, bir də təkrarlayıram, qəlbən peşmançılıq, dillən etiraf və etiraf etdiyini tərk etmək və bir də gələcəkdə o işi görməmə qərarını özündə formalaşdırmalıdır. Hədislərdə varımızdır, İmam Muhammed Baqir əleyhissalamdan da hədis buyurur, Ət-taibu minəz-zənb kəmən la zənbələhu. Günahdan tövbə edən eyniliklə tövbə etdi, eyniliklə o şəxs kimidir ki, heç bir günah eləməyib. Bizim belə bir bağışlanma imkanımız, fürsətimiz varkən biz çalışmalıyıq bu fürsətdən istifadə edək. Mən bir dəfə söhbətlərimizdə buna toxunmuşdum. Peyğəmbər salavatullahın dövründə kəfən satan, yəni qəbirləri açıb kəfənlərini soyundurub, çıxardıb satan bir nəfərin əhvalatını sizə söyləmişdik. Əgər xatırlayırsınızsa, deməli, tarixdə yazırlar, bir cavan ağlaya-ağlaya Peyğəmbərin huzuruna gəlir. Allah, bəzi günahlar var ki, inanın, insan o günahı elə edə-edə dünyasını dəyişir. Heç tövbə etmə belə fürsət tapa bilmir. Biz bugünümüzün tövbəsini sabaha saxlamayaq. Çünki bizim sabaha çıxacağımız o fürsətin bizə veriləcəyi mümkün ola da bilər, olmaya da bilər. Bilinmədiyindən biz nəfəsimiz gedib gəldiyi halda tövbəni edək. Bəzən biz şahid oluruq, bəzilərinə deyəndə, ay əmi, ay dayı, nədən tövbə etmirsən, deyir, hələ cavanam, biraz yaşad olum, qocalım, eləyərəm, qılaram. Demir, ha, nə namaz, nə oruc, bunların heç birini demir. Deyir, inşallah qılaram, amma hələ vaxta var da biraz, Allah kərimdir. Bəzən də görürsən, yaşlanır, qocalır, oturanda qalxa bilmir. Allah məscidimizin və ümumilikdə böyüklərimizin
ömürlərinə bərəkət versin. Allah heç bir eli, obanı, xüsusilə evi aqsaqqalsız, o şərəf və ləyaqət daşıyıcısı olan böyüklərdən əskik eləməsin. Bu aqsaqqallarımız görürsən ki, bəzən biraz yerdə oturmağa çətinlik çəkir, bəzən görürsən, əvuzda çox qalmaq onlara narahatçılıq yaradır. Ümumilikdə o ki, cavan deyir, biraz yaşa dolum eləyərəm, yaşlananda, qoca vaxtında da görürsən, onları eləyə bilmir. Sədi Şirazinin belə bir şeiri var, deyir, dər cavani məsti və dər piri susti, key xuda pərəsti. Məscidimizdən, böylərimizdən kənar, deyir, cavanlığı məsliyinə yola verirsən. Baxırsan, əmiyə, dayıya səhər öz evindən çıxır, axşam qaydanda öz qapısı ilə qonşu qapısını səhv salır. Deyir, cavanlığı məsliyinə yola verdin və dər piri susti, qocalıqda da süslüydən deyirsən ki, belim ağrıdır, oturanda dura bilmirəm, duranda otura bilmirəm. Allah özün görürsən də təhalım nəcürdür. Halbuki cavanlıqda deyirdi, qocalıqda eləyəcəm, ha? İndi qocalıb deyir Allah, özün görürsən eləyə bilmirəm. Ona görə, əzizlər, kimin savab üstə, kimin günah üstə dünyasını dəyişəcəyi yalnız yenilməz qüvvət qüdrət sahibi olan Allaha məxsusdur. Məazi ibn-i Cəbəl Peyğəmbərimizin sallallahu aleyhi və alihi və səlləmin ziyarətinə gələndə görür ki, bir cavan Peyğəmbərin qapısında kəssəkla ərəblər cavan oğlu ölmüş anaya deyirlər. Bir cavan oğlu ölmüş ana təki ağlayır. Səbəbin soruşanda deyir, mən çox böyük bir günah eləmişəm. Gedəcək bir qapı tapmadım. Elə son rəhmətən lil aləmin, əşrəf-i kainat, əşrəf-i məxluqat olan Peyğəmbərin qapısın, ümid qapısı bilib gəlmişəm. Deyir, günahın nədir? Deyir, günahım deyiləsidir. Çarə qılsa, qılsa Peyğəmbər qılar. Məazi ibn-i Cəbəl gəlir, ya Rasulallah, bir cavan var, elə ağlayır. Cavan oğlu ölmüş, ana təki. Peyğəmbər səlavatullah deyir, de gəlsin, gəlir Həzrətin məhsərinə əyləşir. Həzrət soruşur ki, nə günah eləmişsən? Deyir, ya Rasulallah, xəcalət çəkirəm. Elə bir iş tutmuşam, günahımı dilimə belə gətirə bilmirəm, utanıram. Amma çox peşmanam. Peyğəmbər rəhmətən lil aləmin o ali şəxsiyyə deyir Allah ərhəmən rahimindir. Allah bağışlayar. Deyir, ey Allahın rəsulu, mən bir günah iş görmüşəm, ümid eləmirəm Allah məni bağışlayar. Deyir cavan, sənin günahın çox olar, yoxsa böyük olar, yoxsa dağlar? Deyir ki, ey Allahın rəsulu, dağlar mənim günahımın yanında nədir? Çaylar, sular, hər nədir? Deyir, mənim günahım böyük olar. Deyir, bəs səhralar, yer, göy, səma? Deyir, ya Rasulallah, mənim günahım onlardan da böyükdür. Sonda hər nədir mənim günahım böyük? Mənazül Ahirət əsərində mərhum Şeyx Əbbasi Quminin əsəridir, ahirət aləminə səyahət. Hədisdə var, Peyğəmbər səlavatullah deyir, vey həkə, vay olsun sənin halı. De görüm, sənin günahın böyükdür, yoxsa Allahın rəhməti? Daha hər nə deyir, deyir mənim günahım. Bunu deyəndə bu cavan dayanır, deyir, ya Rasulallah. Bir dənə ümidim budur ki, Allahın rəhməti mənim günahımdan böyük olar. Başqa ondan savayı bir şey düşünmürəm ki, mənim günahımdan böyük olar. Ağa Rasulullah deyir, bəs yaxşı,
De görüm macəra nədir, hadisə nədir, sən nə günah iş görmüsən ki, deyirsən nə saydım, dedim mənim günahım böyükdür. Dedi ya Rasulallah, başlayır hadisəni danışmağa. Deyir, mən 7 ildir ki, qəbir qazmaqla məşğulam. İnsanlar aparar öz doğmaların, yaxınların bastırar qəbrə. Qəbrin ilk gecəsi, fürsət, şərait əlverişli olan kimi mən qəbri açaram, kəfəni soyundurub, aparıb ikinci əl kimi ya biraz təmizləyib, həmin o kəfənləri sataram. 7 ildir mən bu işlə məşğulam. Amma keçən gecə bir hadisə ilə qarşılaşdım. Deyir, Ənsardan bir cavan qızı, üzr istəyirəm böylərimdən, bizi izləyən analarımdan, bacılarımdan. Deyir, keçən gecə Ənsar bilirsiniz, mühacir Məkkədən Peyğəmbərlə birlikdə Mədiniyə gələnləri idi. Ənsarsa Mədinə olub Peyğəmbəri qarşılayanlar idi. Mühacir və Ənsar. Deyir, ya Rasulallah, keçən gecə Ənsardan, yəni Mədinəlilərdən, səni qarşılayanlardan birinin bir cavan qızı dünyasını dəyişmişdi. Gecənin o vaxtı məqamını gözlədim ki, qəbirdə heç kim yox, qəbrəstanına da düşündüm ki, daha sabah gələrlər. Həm də təzə qəbrin torpağı da yumşaq, qazmaq da rahatdır. Da. Deyir, gecənin bir aləmi ay işığı idi. Qəbri qazıdım, adətim üzrə 7 ildir də bu işlə məşğulam. Kəfəni bu cavan qızın əynindən, cəsədindən soyundurdum, çıxartdım. Deyir, baxdım ki, həmşəkindən tez işimi bitirmişəm, üzr istəyirəm, yenə bir daha üzr istəyirəm. Deyir, ay işığı onun bədəninə, cəsədinə düşəndə, Şeytan mənə vəsvəsə elədi, bəyənilməyən, insana xass olmayan bir işlər görəm. Deyir, dayandım, bir anlıq oradan kənarlaşanda, arxadan o cəsəddən mən bir səs eşitdim. Dedi, görüm səni qiyamətdə ərəsat-ı məhşərdə elə belə sərgərdan qalasan. Sən ki, məni lüt, üryan, Cəsədimi çıxartdım, deyir, ya Rəsulallah, o səs hələ də mənim qulağımdan getmir. Mən elə bir günaha əlimi batırmışam, bələmişəm, mənim ümidim yoxdur ki, Allah məni bağışlaya. Ona görə deyirəm, nə dağlar, nə çaylar, nə Qum səhrasında, qum dənəciklə, hər nə edirsən, ya Rəsulallah. Bunu eşidəndə tarixdə yazırlar, Ağa Rəsulullah dedi ki, vay olsun sənin halua, burdan kənarlaş, uzaqlaş, sənin etdiyin günaha görə bəla nazil olar, o bəla bizi də tutar. Tarixdə yazırlar, bu cavanın adı Bəhlul olur. Bəhlul adında, mərhum Şeyx Əbbasi Qummi adında qeyd eləyib. Deyir, bu cavan da son ümidi Peyğəmbərin qapısı idi. Amma peşman da olub əməlindən. Səni, mən olsam ümumiyyətlə ta onun nə adın, nə üzün tamamilə kənarlaşdırar. Deyir, bu cavan gəlir bazara, zəncir alır. Mədinənin kənarında bir dağın ətəyinə gəlir, əlini də bağlayır zəncirlə, qıçını da bağlayır, dayanır günün altında. Deyir Allah, mən bir iş görmüşəm, məni bağışlama, sonunda bağışlamamısan. Çünki mən 7 il o işlə məşğul oldum, o əməllə, amma indi peşmanam, etdiyim əməlin fərqinə varmışam. Nə zaman ölərəm elə bu əzabla ölüb. Özü özünə Tanrıdan əzab diləyir. Deyir, nə yeməyəcəm, nə içməyəcəm. Əlimdə zəncir, ayağımda zəncir.
az da olsa bəlkə günahımdan silinə, bəlkə az da olsa bu əməlimlə məni bağışlayasan, bu qəlbən istiğfar edir. Bizim doğrudan da çox mərhəmətli Allahımız var, çox şəfqətli Allahımız var, amma əfsus da biz Allahın rəhmətini o qədər dərk eləmirik. Övladımız, üzr istəyirəm böyüklərimdən, biraz əsəbləşdirəndə görürsən, ya vururuq, ya məsələn, acıqlanırıq, bəzən görürsən, çox əsəbləşdirəndə, indi gənc nəsildə yox, mən yaşlı nəsildən eşitmişəm, deyir, sən adda mənim balam yox, sən adda övladım yox. Biri 40 il, 50 il, 60 il Allah qayda qanunlarını, sözünü pozur, Allah bir dəfə demir, sən adda mənim bəndəm yoxdur. Amma balalarımız əti ətimizdən, qanı qanımızdan, canı canımızdan olan övladımız bizim bir dəfə, iki dəfə sözümüzə baxmayanda əsəbləşib deyirik, sən adda mənim balam yoxdur, sən adda mənim oğlum, qızım yoxdur. Amma Allah bir dəfə demədi, sən adda mənim bəndəm yoxdur. Hər an gözləyir, bir kəlmə deyəsən, Allah səhv eləmişəm, məni bağışla, desin, bağışladım səni bəndəm. Bu, elə bir istiğfar etmiş, bu ayət-i şərifə nazil olur. Sözümüzün əvvəlində qeyd etdiyimiz Mübarək Zümər surəsinin 53-cü ayəsi Qul ya ibadiyəlləzinə əsrafu alə anfusihim. Ya Peyğəmbər, mənim ged o bəndəmə söylə ki, o ki məndən naümiddir ki, Allah məni bağışlamaz, ona de la təqnətumir rəhmətillah. Allahın rəhmətindən naümid olmasın. İnnallaha yəğfirudzunubə cəmiyyə. Allah bütün günahları bağışlayandır. İnnəhu huvəl qafurur rəhim. Çünki o mehirban və bağışlayandır. Peyğəmbər salavatullah sahabələrdən soruşur. Deyirlər, bəli, ya Rasulallah, Mədinənin kənarında bir dağın ətəyində az susuz günün qabağında çox əcib bir səhnədir. Peyğəmbər salavatullah sahabələrlə gələndə bir heyrət doğuracaq bir səhnənin şahidi olurlar. Görürlər göyün quşları onun başı üzərində qanat çalıb ona dayanaraq ona kölgə salırlar. Əgər bir bəndə günahkar belə həqiqətən Allaha xalis tövbə edərsə, Allah onu bağışlayar. Hətta Həzrəti Musa əleyhissalamın vaxtında deyirlər, çox facir və fasik bir cavan olur, ta eləmədiyi bir günahlar qalmır. Dövrün Peyğəmbəri Həzrəti Musa əleyhissalama uca Rəbbimiz deyir, get xəbərdarı belə bu dəfə də verdiyi sözü pozsa, tutmasa, o günahı eləsə, artıq onun əcəli çatacaq, dünyadan aparacam, öləcək və xəbərdarlıq edir. Amma bir zaman, bir müddət keçir. Bu cavan sözünü pozandan sonra anasına vəsiyyət edir. Anasına vəsiyyət edir. Deyir, anacan, mən çox günahlar eləmişəm. Və Rəbbim Həzrəti Musa tərəfindən mənə xəbərdarlıqda edib. Amma mən ki, bu qədər günah eləmişəm, istəyirəm özümdən sonrakılara ibrət olsun deyə, bu əməlləri etməsin deyə, mən öləndən sonra o üzr istəyirəm məsciddən itin necə boynuna, boğazına, başına bir məftil, bir ip salıb çəkib apararlar, ha? Mənim boynuma zənciri o şəkildə salaraq küçə bə küçə gəzdirin, qum günahkar simanın necə olduğunu insanlar bilsin. Amma bu cavan ona görə bir şey də sizdən təvəqqi ricam budur ki, bir insanın günah etdiyini biz görürük.
Amma günahına görə peşman olub xəlvətdə Rəbbi ilə öz arasında tövbə edib özünü bağışlatmağını görmədiyimizə görə biz onu həmişə o günaha görə ittiham eləməyək. Həmişə o günaha görə onu daşqalaq eləməyək. Ola bilər, elə o tövbə də eləsin, Allah onu bağışlasın, amma sən elə hər dəfə onu deyə-deyə onun haqqına girərək sən günahın üstə izafə əlavə günah da artırasan. Həzrət Musa əleyhissalama Hatifdən səda gəlir, ged o cavan dünyasını dəyişib, öz şəriət və qaydaya uyğun onu dəfn edə. Gələndə gəlir, görür həmin cavan, amma anası deyir ki, oğlum mənə belə bir vəsiyyət eləyib. Hatifdən səda gəlir, ya Musa, söylə ki, mən bəndəmə razı olmaram, o çölün heyvanı tək onu sürüyələr, aparalar. O sonda peşmançılıq hissi ilə səhvini etiraf elədi. Ona görə əzizlər, çalışağın tövbə məsələsində biraz diqqətli olağın. Bu dünya malına başımız bəzən qaçır, bəzən tövbələrimiz belə yadımızdan çıxır. Ya eyyuhannas, inna va'adallahi haqqun. Ey insanlar, Allahın vədəsi haqdır. Fəla təğurrannukum əl-həyatı dünya. Dünya həyatı sizi məğrur eləməsin. Dünya işlərinə başınız qatışıb, tövbəni yaddan çıxartmayın. Ona görə Həzrət Peyğəmbər salavatullah gələndə gəlir görür ki, göyün quşları belə bu cavan o tövbəkar bəhlulun başı üzərində qanad açaraq ona kölgə salırlar. Və Peyğəmbər salavatullah o cavanın Rəbbi tərəfindən bağışlanaraq bağışlanmış qullarından olmasını söyləyir. Odur ki, möhtərəm müsəlmanlar, çalışağın etdiyimiz bütün xəta nöqsan günahlardan Rəbbimizə tövbə edəyin və huzur içərisində yaşayaraq Rəbbimizin həqiqi qullarından, bəndələrindən olaq. Allahım, etdiyimiz günahları bağışla cinə. Allahım, bizləri həqiqi tövbəkarlardan qərar ver cinə. Allahım, o günahlarımız ki, tövbələrimizin qəbul olmasına mane olur, o günahlarımızı bağışla. Allahım, o günahlarımız ki, dualarımızın qəbul olmasına mane edir, o günahlarımızı bağışla. Allahım, bizə verəcəyin ruziləri günahlarımızla ki, səhət çəkib qarşısını alırıq. Allahım, ruzilərimizin bizə çatmasına mane olan günahlarımızı bağışla. Allahım, tövbələrimizi qəbul etməmiş, günahlarımızı bağışlamamış bizi dünyadan aparma cinəm. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Qəlbimizi iman nuru ilə nurlandır cinəm. Allahım, dilimizi daima La ilahə illallah, Muhammedun Resulullah, Aliyyun Veliyyullah kəlmələri ilə zinətləndir cinəm. Allahım, ölərki günədək bizi dini İslamda sabit qədəmlərdən qərar vercinə. Bizi Quran və Əhl-i Beyt əleyhimussalamlardan bir göz qırpımı belə ayrı salmacinə. Allahım, bu məscidimizin yenidən təmir bərpa inşa edilməsində kim malı ilə, canı ilə, kimisi mənəvi dəstəyi ilə, fiziki dəstəyi ilə, duası ilə, nən o ilk köməyi dəymiş, Allahım, onlara bərəkətli ömür nəsib elə. Allahım, şəhidlərimizə rəhmət elə, atalarına, analarına səbri əyyubi kəramət elə, qazilərimizə acil şifa mərhəmət elə. Allahım, rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxla cənab.
Allahım, cümə günüdür, ağamız imam-ı zamanın günüdür, o həzrətin zuhurunda təcil etkinən, bizləri o həzrətin layiq və sadiq sirdaşlarından, dostlarından qərar verginən, etdiyimiz duaların qəbuluna, Muhammed o al, Muhammed'e üç ucalı Muhammed'i selavat zikr eyle.